Salam, bizim bugünkü mövzumuz informasiyanın təqdim edilmə formalarıdır. Və biz bugün informasiyanın təqdim edilmə formaları hansılardır, onları öyrənəcəyik. Mətin, ədədi, qrafik, səs və video təqdim edilmə formaları haqqında danışacaq və onları nümunələrlə izah edəcəyik. Eyni zamanda sxemlərlə təqdim olunma və informasiyanı xüsusi simvollarla, şərt işarələrlə necə təqdim etmək olar, onlar haqqında da əlavə danışacaq. İnformasiyanın təqdim edilmə formaları haqqında nə deyə bilərik? İnformasiyanı saxlamaq və ötürmək üçün onu müxtəlif formada təqdim edirlər. Məsələn, adi danışıq özü də informasiyanın təqdim olunmasının ən sadə formasıdır və hər birimiz bu formadan istifadə edirik. Bundan əlavə, eyni bir informasiyanı müxtəlif formalarda təqdim edə bilərik. Həftə ərzində havanın hərarətinin necə dəyişdiyini. Biz bunu həm mətin, eyni zamanda ədəd, diaqram, cədvəl və başqa formalarda göstərə bilərik. Buradakı şəklə diqqət yetirsək, görərik ki, havanın temperaturu haqqında həm mətin formasında təqdim etmə var, ədəd formasında, sxem formasında, səs və video formasında da təqdim etmə verilmişdir. Yəni, biz eyni informasiyanı bir neçə formada təqdim edə bilərik. Başqa bir misala nəzər yetirək. Məsələn, musiqini kiməsə çatdırmağın ən sadə yolu onu səsləndirməkdir. Amma biz notla yazılmış formada da insanlara çatdıra bilərik. Və informasiyanın təqdim edilmə formaları burada da qeyd edildiyi kimi mətin, ədədi, qrafik, səs və videodur. Və gəlin ilkin olaraq mətin formada təqdim edilmədən danışaq. İnformasiyanın təqdim edilməsinin mətin forması, məzmunun ayrı-ayrı simvolların birləşməsi, yerləşdirmə sırası ilə verilməsidir. Ardıcıl dizilmiş simvollar əlbəttə ki, sözlər əmələ gətirir və həmin sözlər də öz növbəsində cümlələr yaradır. Və bu cümlələr mətin formasında təqdim etməyə aiddir. Mətin formasında təqdim etməyə biz harda rast gələ bilərik? Məsələn, kitablarda, qəzetlərdə, jurnallarda, web səhifələrdə və s. Bəs ədədi formada təqdim etmə nədir? Ədədi formada təqdim etməyə ədədləri, riyazi ifadələri, tarix və zaman verilənlərini aid edə bilərik. Məsələn, vurma cədvəli. Bu ədədi formada təqdim etmədir. Futbol maçının hesabı, qatarın çatma vaxtı və s. Və bir məqamı da yaddan çıxarmamalıyıq ki, informasiyanın ədədi forması nadir hallarda ayrıca təqdim edilir. Məsələn, buradakı tarixdə ayrıca təqdim edilib, vurma cədvəlində ayrıca təqdim edilib. Amma çox vaxt başqa formalarla bir yerdə kombinə olunur. Buradakı cümləyə nəzər yetirək, 8 noyabr zəfər günüdür. Burada 8 düzdür, ədədi formada təqdim etmədir. Amma o, mətin formasında təqdim etmənin içində bir kombinə olunmuş formada qeyd edilmişdir. Və təqdim etmənin başqa bir növü də səs formasında təqdim etmədir ki, insan nitqi, musiqi, quş nəğməsi, avtomobil siqnalları, səs siqnalları, texniki qurğulardan yayılan radio dalğalar belə səs formasında təqdim etməyə aid edilə bilər. Bəs video formasında təqdim etmə nədir? Video informasiyası ayrıca təqdim edilmə forması sayılsa da, o əsasən mətin, qrafik, səs formasında təqdim etmənin birləşməsindən əmələ gəlir. Yəni, biz hər hansı bir videoya baxsaq, əlbəttə ki, görərik ki, orada həm səs var, həm qrafika var, həm mətin var. Yəni, video informasiyası bunların birləşməsindən əmələ gəlmişdir. Və məsələn, filmlər, video çarxlar, kliplər və s. bunları biz video formasında təqdim etməyə misal göstərə bilərik. Bilərik ki, bu cür təqdim etmədən də çox geniş istifadə edilir. Və buradakı qeydə nəzər yetirək, konkret məsələnin həlli zamanı forma seçimi təsadüfi olmur. Yəni, biz forma seçimini, yəni təqdim etmə formasını təsadüfi seçməməliyik. İnformasiyanın təqdim edilməsində effektiv və səmərəli formanın seçilməsi vacib məsələdir. Yəni, bizim qarşımızda olan informasiyaya görə düzgün səmərəli olan təqdim etmə formasını seçməliyik. Bundan əlavə, eyni bir informasiyanı insana görə müxtəlif cür təqdim edə bilərik. Məsələn, eyni bir mənzərəyə baxan şair onu şeirlə təqdim edə bilər, rəssam rəsimlə təqdim edə bilər, bəstəkar musiqi ilə təqdim edə bilər. Yəni, təqdim etmə insana görə də dəyişə bilər.
və qrafik formada təqdim etmədən danışaq. İnformasiyanın təqdim edilməsinin qrafik formasında məsələn şəkillər, sxemlər, cədvəllər, bundan əlavə burada da sağ tərəfdə görürsünüz diaqramlar və s. daxildir. Qrafik formada təqdim etmədən də çox geniş istifadə edilir. Nəyə görə? Çünki qrafik forma informasiyanı əyanləşdirmək üçün daha çox istifadə olunan formalardan biridir. Məsələn, biz hər hansı bir kitab aldığımız zaman həmin kitab haqqında dolğun təəssürat yaratmaq üçün nə edirik? İlkin olaraq kitabın içindəki rəsimləri axtarırıq. Və əvvəlki slaytda da qeyd etdiyim kimi qrafik formada təqdim etmənin növlərindən biri də sxemlərdir ki, biz gündəlik həyatımızda informasiyanın sxemlər formada da təqdim edilməsini görürük. Bəs nə zaman sxemlər formasında təqdim etmədən istifadə olunur? Ətraf obyektlərin, proseslərin, hadisələrin düzülüşü, bir-biri ilə hansı əlaqədə olmağını göstərmək üçün ən əlverişli üsul sxemlərdir. Yəni, bir neçə obyektin bir-biri ilə əlaqəsini göstərmək üçün, onların müəyyən bir formada düzülüşünü göstərmək üçün sxemlər ən əlverişli üsuldur. Məsələn, baxaq burada Bakı metropolitenin xəritəsinə. Gördüyünüz kimi burada stansiyalar arasındakı əlaqə sxemlər formasına göstərilmişdir və bu daha rahat və daha əlverişlidir insanlar üçün. Və sağ tərəfə baxaq, burada belə bir sxem var və rum rəqəmləri qeyd edilmişdir və bu rum rəqəmləri qan qruplardır. Və bizə məlumdur ki, hər bir insanın qanı 4 qan qrupundan biridir. Və bu rum rəqəmləri formasında göstərilmiş qan qrupları və bu sxem bizə imkan verir ki, hansı qan qrupunun digər qan qrupu ilə hansı əlaqədə olduğunu biz daha aydın görək, yəni oxularla daha dəqiq görək. Məsələn, diqqətlə sxemə baxsaq görərik ki, birinci qan qrupundan bütün digər qan qruplarına və hətta özünə belə ox yedir. Yəni, bu o deməkdir ki, birinci qan qrupu bütün qan qruplarına qan verə bilər. Məsələn, dördüncü qan qrupuna baxaq, orada diqqətlə nəzər yetirsək görərik ki, dördüncü qan qrupundan digər heç bir qan qrupuna heç bir ox istiqaməti yoxdur, yalnız özünə var. Yəni, dördüncü qan qrupu yalnız özünə qan verə bilir. Yəni, bu sxem bizə daha əyani formada bunu başa düşməyə imkan verir. Və başqa sxemlərlə bağlı nə nümunə gətirə bilərik? Burada belə bir nümunə var. Məsələn, mebel mağazasında oturacaqları qırmızı, yaşıl və bozu rəngli stullar və iki növ yazı stolu var. Yəni, üç rəngdə stul var, qırmızı, yaşıl və bozu rəngli və iki növdə yazı stolu var. Və Toğrul atası ilə gəlib mağazaya stol-stul dəsti almaq istəyir və onların seçim variantlarını biz tapmalıyıq. Burada cavab 6 qeyd edilib, amma biz bu seçim variantını sxemlə göstərsək, bu bizə daha əyani olar. Gəlin, indi bunu sxem formasında göstərək. Məsələn, burada mən qeyd etmişəm, oturacaqları qırmızı, yaşıl və boz olan stullar var, yəni 3 rəngdə stul var və 2 növ yazı stolu var. Və yazı stollarını mən S1 və S2 kimi qeyd eləmişəm və Toğrul atası ilə neçə stol və stul dəsti seçə bilər, biz bunu tapmalıyıq. Və biz bunları necə tapa bilərik və sxemlə necə göstərə bilərik? Yazı stollardan birini biz digər oturacaqları qırmızı, yaşıl və boz olan stullarla kombinə edə bilərik. Məsələn, Toğrul atası ilə birinci yazı stolu ilə qırmızı rəngdə olan stul ala bilər. Birinci yazı stolu ilə eyni zamanda yaşlı rəngdə olan stul, yəni oturacağı yaşıl olan stul ala bilər və oturacağı boz olan stulu birləşdirərək ala bilər. Və eyni zamanda ikinci yazı stolu da var. Eyni zamanda ikinci yazı stolu ilə də oturacağı qırmızı olan, boz olan və yaşıl olan stul ala bilər. Deməli, bunların seçim eləmək şansı nə qədər olacaq? Birinci yazı stolu ilə 3 stulu kombinə edə bilərlər və eyni zamanda ikinci yazı stolu ilə də yenə 3 rəngdə olan stulu kombinə edə bilərlər və ümumilikdə 6 seçim etmək şansları yaranır. Və gördüyünüz kimi bunu sxemlə göstərmək bizim üçün daha əyani olur, daha əlverişli olur. Və buradan belə bir nəticəyə gəlir ki, sxemlər bizə nə zaman lazım olur? Sxemlər burada da qeyd edildiyi kimi müəyyən bir proseslərin düzülüşü zamanı, eyni zamanda onların bir-biri ilə əlaqəsi zamanı sxemlər ən əlverişli üsuldur.
Və bəzən də informasiyanı təqdim etmək üçün xüsusi simvollardan və şərti işarələrdən istifadə edilir. Aşağıdakı şəkilləri buna misal göstərmək olar. Məsələn, burada müxtəlif simvollar qeyd edilmişdir və gündəlik həyatımızda biz informasiyanın bu cür təqdim edilməsinə də rast gəlirik. Və bəzən də informasiyanı bu cür təqdim etmək insanlar üçün daha rahat və daha əlverişli olur. Məsələn, yol nişanları bu formada təqdim etmək bizim üçün daha əlverişlidir. Və ümumiyyətlə, bu dərsdən biz onu anlamalıyıq ki, informasiyanı düzdür, müxtəlif formada təqdim etmək olar. Amma biz həmişə təqdim etdiyimiz informasiyanı düzgün seçməliyik. Yəni, düzgün seçim həmin təqdim etdiyimiz informasiyanı da qarşı tərəfdən düzgün anlamağına gətirib çıxara bilər.